Bakıda sovetdən qalma bir ənənə mövcuddur. Belə ki, paytaxtın bəzi yerlərində əhaliyə qrafiklə su verilir. Problemdən daha çox Suraxanı, Bakıxanov və Nərmanov ərazisində yaşayanlar əziyyət çəkir. Əhali isə bunun çıxış yolunu çən quraşdırmaqda görürlər. Binaların qarşısında və yaxud da damlarda qoyulan bu çənlər eybəcər görünüşə səbəb olur. Sakinlər bunları quraşdıran zaman heç bir tikinti normalarına riayət etmir. Bu da binanın dayağına həddindən artıq ağırlıq edir. 5-10 il belə gedərsə, şəhərdə bütün binaların fasadından çox su çənlərinin binaların üstündə sallanmasını biz görürük. Bu da çox bir eybəcərlik, çox bir primitivlik. İstər şəhərimizin öz əhalisinə, istər şəhərimizin gəlib qonağına və ümumiyyətlə şəhərdə bir bina çirkinliyi. Və bu da ki, ciddi fasadları gətirib çıxara bilər. Binaların damında quraşdırılan kauçuk çənləri isə əməlli başlı xəstəlik mənbəyidir. Həmin çənlərin içərisindəki su, günəşin təsiri nəticəsində tərkibini dəyişir. Azərsu Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə 24 saat su verilən ərazilərdə indiyədək 5000-ə yaxın çən yerli idarə orqanları tərəfindən götürülüb. Bir günlər bir qəza var və yaxud da ki, planlı kəsinti var. O çənin suyunu istifadə etmək artıq xəstəlik mənbəyinə çevirə bilər. Ona görə biz insanlarımıza dəfələrlə bu təlimat aparırıq ki, 24 saat olan ərazilərdə insanlarımız sudan, belə deyim, çənlərdən imtina etsələr daha yaxşı olar. Bugün paytaxt əhalisinin 20% fasilə ilə su alır. Adiyyatı qurum fasiləsi su verilməsinə problem yaradan səbəb kimi texniki imkanların məhdud səviyyədə olmasına diqqət çəkir. Bəzi ərazilərdə relyefin sərt enişli yoxuşlu olması anbarlardan binalara verilən suyun ötürülməsində problem yaradır. Bu problemi aşmaq üçün isə əlavə avadanlıqların quraşdırılmasına ehtiyac var. 24 saat su ilə təmin olunan ərazilərə bizə imkan verir ki, biz anbarlardan öz axınlı rejimdə də suyun asılışını təmin edirik və anbara toplanan su avtomatik evlərə, bütün mərtəbələrə 24 saat gedir, axır. Amma həmin ərazilərdə isə anbarlar nisbətən aşağı hissədə olduğuna görə, evlər yuxarı hissədə olduğuna görə biz oraya 24 saat su verə bilmirik. Bunun üçün biz xüsusi bir hidronasoslar, hidrolik rejim təyin edib qurmalıyıq. Xatırladaq ki, bu ilin avqust ayında ölkə prezidenti İlham Əliyev Bakı və Bakı ətrafı qəsəbələrin su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən ondan çox qəsəbənin içməli su təchizatının yaxşılaşdırılması üçün Azərsu Açıq Səhmdar Cəmiyyətinə tapşırıq verilib.